Microsoft şirkətinin təsisçisi Bill Gates koronavirus pandemiyası zamanı əsl hədəfinin nə olduğunu açıqlayıb. Onun sözlərinə görə əsas məqsədi infeksiyaya qarşı peyvəndi dünyaya yaymaqdır. Milyarder bildirib ki, Gavi'nin məqsədi 7,4 milyard dollar toplamaqdır. Gavi koronavirus peyvəndini inkişaf etməkdə olan ölkələrə çatdırmaqla məşğul olacaq. Gates'in sözlərinə görə ilk peyvənd epidemiyanın davam etdiyi ölkələrin həkimlərinə, onlardan sonra isə hüquq mühafizə orqanlarının əməkdaşlarına və təcili tibbi yardım xidmətlərinə verilməlidir. Əgər onların qorunması təmin edilərsə, qalan insanlara keçmək olar. Bunu bütün dünya miqyasına etmək lazımdır, deyə o bildirib.